Ivanov rayonunda paytaxt sakini Şahin Mikayılova zor tətbiq edilərək mobil telefonu və 183 manat pul əlindən alıb. Zərər çəkən bu barədə ərazi üzrə Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinə məlumat verən kimi hadisəni törədən şəxsin axtarışlarına başlanılıb. Həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Tərtər rayon sakini Amil Məmmədov saxlanılıb. O ifadəsində etdiyi cinayəti etiraf edib. Mənə dedilər ki, gedən Nərimanova orada xalam oğlu ilə sumkam var. Mən qabaqda görürüm, o da arxamla gəlirdi. Arxadan badalaqla mənə verdi, yıxıldım. Sonra əlinin içindən bramdan vurdu. Arxamda da 3 santimlik telefon var idi. Altında 183 manat pul var idi. Əlin atdı, onu götürdü, qaçdı. Sağ olsun da polislər indi həmin adamı tapıblar. Metroda telefonu götürmüşəm, danışmışam telefonla. Bu da mənim qolumda. Keçmişik o tərəfə, pirəkkəni qalxanda park tərəfə. Qaçmışam. Götürüb qaçmışam. Apar həşlatmazda satmışam. Binəqədər arında getmişəm evinə, geç gəldiyim adamdır. Telefonu götürmüşəm. Bir də alım etdi, bir də burada onun vəkil var, vəkil. Adım bilmirəm, onun telefonunu aparmışam. Öz telefonumu qoymuşam ona zərətkəyə, köhnə telefondur. Demişəm, bir danışım, çıxmışam çölə, çıxış etmişəm. O bir telefonu aparmışam, birini 130 manata satmışam, birini 140 manata satmışam. Saxlanılan şəxsin ətrafında keçirilən əlavə tədbirlərlə onun Binəqədi rayonu ərazisində də uğurluq etdiyinə görə Cinayət Məcəlləsinin 177-ci maddəsi ilə axtarışda olduğu müəyyən edilib. Həmçinin Amir Məmmədovun Nərimanov rayonunda daha bir mobil telefonu dəldozluq yolu ilə ələ keçirdiyi məlum olub. Faktla bağlı 18-ci polis şöbəsinə toplanan materiallar Nərimanov rayon polis şöbəsinə göndərilib. Bu şəxsin əməlləri nəzərə çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və yaxud Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinə müraciət edə bilərlər.